Azərbaycanın Eurovision 2012 mahnı müsabiqəsində təmsil edən Səbinə Babayeva Bakı Kristal Hall'da ikinci məşqini də uğurla başa vurdu. Məşq prosesindən məlum oldu ki, Səbinə Babayeva Eurovision 2012 səhnəsində şou ənənələrini, incəsənətin və texnologiyanın sintezini təqdim edəcək. Bu məşqdə Səbinə öz səhnə paltarını təqdim edən yeganə ifaçı oldu. Məlum oldu ki, Səbinə Babayeva mayın 26-da Bakı Kristal Hall səhnəsində ağ rəngli səhnə geyimi ilə çıxacaq. Səhnə geyiminin üzəri isə qaşlarla bəzədilib. Kadrda göründüyü kimi geyimi ağır olduğundan Babayevanın köməkçilərə ehtiyacı olub. Səbinə Babayevanın paltarı onun ifa etdiyi When the Music Dies mahnısının hekayətinə uyğundur. Təmsilçimizi səhnədə xalq artisti Alim Qasımov və 3 back vokalçı müşahidə edirdi. Azərbaycan qalib ölkə kimi mayın 26-da keçiriləcək finalda 13-cü nömrə altında çıxış edəcək və ümid varıq ki, bu rəqəm Azərbaycana uğur gətirəcək.